vacib deyil cəlb edici olsun. Çünki gözəl görsənsə robot, sənin dostların səndən onu istəyə bilərlər ki, o robotu ver bizə. Biz istifadə edirik robotu. Elon Musk'ın şirkətinin hazırladığı robot həyat yoldaşı 2023-cü ilin sentyabrında 3144 dollara satışa çıxarılacaq. Bəs robot həyat yoldaşında hansı xüsusiyyətlər olmalıdır? Evə gəlirsən, misal üçün, soruşur ki, hardan gəlsin, saat gecə 3-dür. Deməsin onu. Qısqanc olmasın, yalan danışmasın. Sarışın olsun, yəni mən istədiyim tərzə, açıqlı, sarışın, göy göz. Ürəkdən sevə bilsin. Güzel bir bayan, güzel dur, git, kal diyecek. Böyle bir bayan isterdim. Eve geldiğimiz zaman susacak. Böyle dır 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 konuşmayacak. Robot hayat yoldaşı istesem, mənə xəyanət eləməsin. Çünkü indi bütün tanıdığımız oğlanlar, kişiler, yani 80-90% xəyanət edir. Robot hayat yoldaşı mənə elə gəlir ki, mükəmməl olmalıdır. Sevgi, məhəbbət duyğusu təbii ki yoxdur. Ən azından nə istədiyin, nə hərəkət elədiyin, sən onu proqramı yerləşdirirsən də, o daha da sərfəli olur. Mən ümumiyyətlə robot həyat yoldaşı istəmərəm, düzətsinlər. Bu Allahın işinə qarışmaq deməkdir. Mən evdə olmayanda evi təmizləsin, qabları yusun, bəylər əsəbləşdirməsin. Yəni öz işini yenidirsin. Mən fikrimcə dursun, heç tərpənməsin. Robotlar insanlar üçün növbəti 10 illiklərdə əvəz edəcək. Bura əsasən İntellekti az tələb olunan fəaliyyət sahələrə aiddir. Evdə bir robotun olması ki, insana ev işlərində kömək edir və yaxud onunla siz ünsiyyət qura bilirsiniz, sual verib düzgün cavablar ala bilirsiniz. Bu, yaxşı bir haldır. Amma həyat yoldaşı anlayışı ümumiyyətlə çox böyük bir anlayışdır. Onu robota əvəz eləyə bilməz. Robotlardan bir qadın kimi, bir cins olaraq bir qadın kimi istifadə edilməsi etik, əxlaqi cəhətdən düzgün deyil. Robotların düzəldilməsi artıq keçmiş mərhələdir. Hazırda şirkətlər robotlarda süni intellekt ilə emosiyaların yaradılması üzərində işləyirlər. Artıq bəzi robotlar insan hisslərini mimikası ilə təqlid edə bilir.